Horadiz Cəbrayıl Zəngilan Ağbənd avtomobil yolunun tikintisi davam edir. Strateji əhəmiyyətə malik olan yol Hacı Qabul, Horadiz, Ağbənd, Zəngəzur dəhlizi magistral avtomobil yolunun bir hissəsi olmaqla Zəngilanı Azərbaycanın digər rayonları və Naxçıvan Muxtar Respublikası ilə birləşdirmək baxımından çox böyük əhəmiyyətə malikdir. Avtomobil yolu başlanğıcını Füzulinin Əhmədbəyli kəndindən götürməklə layihələndirilib. Avtomobil yolunun uzunluğu 124 kilometrdir. Yol Qarabağın inkişaf planı nəzərə alınmaqla 6 və 4 hərəkət zolaqlı 1-ci texniki dərəcəyə uyğun inşa edilir. Yolun ilk 76 kilometrlik hissəsi 3 gediş 3 gəliş olmaqla 6, qalan 48 kilometrlik hissəsi isə 2 gediş 2 gəliş olmaqla 4 hərəkət zolaqlı olması nəzərdə tutulub. Hazırda sözü gedən avtomobil yolunun ilk 76 kilometrlik hissəsində torpaq işlərinin icrası davam edir. Qeyd edək ki, yolun 20-37-ci kilometrlər arasında əraziyə cəlb olunmuş, xüsusi texnikaların çevik hərəkətinin təmin olunması məqsədi ilə yol çeynlərini minalardan və partlamamış hərbi sursatlardan təmizlənməsi və bununla asfalt beton örtüyünün döşənməsi üçün hazır vəziyyətə gətirilməsi işləri də paralel şəkildə icra olunur. Yeni inşa edilən yol boyunca layihəyə uyğun olaraq, zəruri yerlərdə ümumi uzunluğu 3400 metr təşkil edən 3 avtomobil tuneli, 2 viaduk və 23 avtomobil körpüsü, 8 yol ötürücüsü, 50 yeraltı keçid, 5 yerüstü keçid, suların ötürülməsini təmin etmək məqsədi ilə 400 dairəvi boru və düzbucaqlı su keçidi, həmçinin kommunikasiya xətləri üçün 60 ehtiyat keçidinin inşası nəzərdə tutulub ki, bu işlərin müəyyən hissəsi artıq icra olunur. Hazırda iki körpünün sıvay işləri görülür. Avtomobil yolu işğaldan azad edilmiş Füzuli, Cəbrayıl və Zəngilan rayonlarının ərazisindən keçir və hazırda inşası aparılan Əhmədbəyli, Füzuli, Şuşa, Şükürbəyli, Cəbrayıl, Hadrut və Xudayfərin, Qubadlı, Laçın avtomobil yolları başlanğıcını məhz bu yoldan götürür. Yolun tikintisinin qısa müddət ərzində icra edilməsini təmin etmək məqsədi ilə ərazidə tikiləcək düşərgənin inşası artıq bitmək üzrədir. Düşərgədə asfalt beton zavodu, maşın mexanizmlərinin saxlanması və xidməti üçün xüsusi ərazi, həmçinin işçilər üçün hər bir şəraiti olan ofis, yeməkxana və dincəlmək üçün yerlər qurulur.